Hər çıxarılan diş 1,6% demensiyanın yaranma riskini yaradır. Dişlərinin yarıdan çoxu çıxarılan insanların 30% demensiyaya tutulma ehtimalı var. Burada dişlərin çıxarılmasından ziyadə ağız boşluğunun sağlamlığı faktoruna diqqət yetirilməlidir. Ağzın selikli qişası beynə ən yaxın məsafədədir. Onun təmizliyi nə qədər gigiyenik qaydalara riayət edilmədikdə bir o qədər mənfi neurodegenerativ proseslər başlayır. Yapon alimləri 16 illik araşdırmaya əsaslanaraq çıxarılan dişlərlə yaddaş arasında əlaqə olduğunu iddia edir. 2027-ci ildən başlanan elmi tədqiqatın məqsədi insanda əksik dişlərin sayı ilə demensiyanın inkişafı arasında əlaqəni tapmaq olub. Təcrübədə 1500 Yaponiya vətəndaşı iştirak edib. Elə tədqiqatın ilk ilində məlum olub ki, dişlərin say tamlığı ilə intellektual düşüncənin zəifləməyi arasında bağ var. Təcrübə zamanı kişilərdə və qadınlarda mövcud olan dişlərin sayı hesablanıb. Stomatoloqlar növbəti illər ərzində iştirakçıların ağız boşluğunu müşahidə edib. Bəzi dişlərin çıxarılması faktı qeydə alınıb. Eyni zamanda beyin fəaliyyətinin vəziyyəti yoxlanılıb. Diqqət, yaddaş və təfəkkür prosesləri nəzarətdə saxlanılıb. Nəticədə bir neçə dişi çıxarılan 300-dən çox insanda demensiyanın eyni forması meydana gəlib. Araşdırma nəticəsində yalnız dişlərin deyil, ağız boşluğu sağlamlığının da Alzheimer xəstələrinə təsiri araşdırılıb. Tədqiqatlar qidanı yanlış çeynəməyin belə insan təfəkkürünə təsir etdiyini sübut edib. Yapon alimləri xroniki iltihablı proseslərin, qrip və bəlğəmli öskürəyin insan zehninə ziyanını da aşkar edib.